Bugün çox qəribə bir yuxu gördüm. Nə dərəcədə doğrudur yuxunu paylaşmaq bilmirəm. Amma yuxu vasitəsilə bir incə məqamı çatdırmaq istəyirəm. Qarşımda şiddətli savaş gedirdi və mən ortada dayanıb baxırdım. Həzrət Əlinin ordusunda əsgər olduğum və döyüşdüyüm vaxtların həsrətini çəkirdim. O vaxtları ana-ana Həzrət Əliyə şeir deyirdim. Nəzm ilə idi, amma nəzm halı yadımda qalmadı. Ey Ali, zaman vardı Zülfüqarının arxasında batilə qarşı savaş aparırdıq. İndi isə çarəsiz qalmışam. Nə haq bəlli, nə də nahaq. Bizim üçün necə də asandı əsr-i saadətdə haqqı tapmaq. Sən hardaydınsa, haqq oradaydı. Zülfüqar kimə qalxırdısa, nahaq o idi. Axır zamanın dəhşəti məni yaman qorxudur. Ya yanlış seçim edərsəm, ya haqq cildinə girmiş batilə aldanarsam. Nə gözəl yuxuydu. Sadəcə Zülfüqarını görmək belə, axır zamanın burulğanında çarəsizcə soğrulan ruhuma məlhəm oldu sanki. O yuxuma belə təşrif edibsə, bir anlıq ümidləndim tərəfsiz qalmaqdakı doğruluğumla. Bu gecə bir əsr-i saadət əsri yuxumda. Yetim qalmış İslamın öndərləri toxundu sanki imanıma. İslam yetim qaldı, ya Əli. Mədinə küçələrində ana-ata özləmi çəkdiyim kimi, sənin həsrətinlə imanımızı qorumağa çalışırdı, ya Rəsulallah. Nə xoş bizə ki, yuxumuza da olsa, gəlib şad edirsən.